Ay Xoşqədəm xanım, o deyirləri dəstur, Gülxanım Sultan həzrətləri gəlir. Vallahi. Bir dəqiqə. Xanədan sahibəsi gəlibdir. Pisdir. Dəstur demək lazımdır ancaq. Çox gözəlsən Gülxanım, möhtəşəmsən. Mikrofon hanı bir də. Bircə saniyə xahiş edirəm. Salam deyirəm hər kəsə, xanım. Bu saç düzümünə görə, məkəzmə görə, Leylə xanıma, Aytaç xanıma təşəkkür edirəm. Geyinmə görə də Hacıya çox sağ olsunlar. Sən Hacının evin yıxdın. Yox, mən özüm istəmişdim. Bugün Hacının evi yıxıldı. Mən özüm istəmişdim, onlar da mənə istəyimi yerinə yetirdilər, çox sağ olsunlar. Yəni, özün dəyişmək istədim. Bəli, əlbət özüm istəmişdim. Bir qoyaydım, boşanma bitsin də. Yox, mən elə belə istədim ki, güclü olaraq hər kəsin qabağında, durum hər kəsin qabağında, hamının da cavabını verir. Valla, amma sənə deyim ki, amma sənə deyim ki, mükəmməl, mən... Çünki Xoşqədəm xanım, hər bir qadının yəni gözəl görünmək haqqı var. Əlbəttə ki, bu sənin bəlkə də ən böyük arzunu... Çünki mən bu görməmişəm, həyatımda mən valla salona getmək görməmişəm. Necə, bir həyat... Mən indiyə qədər salona getməmişəm. İndiyə qədər salona getməmişəm, yəni çox sağ olsunlar, məni belə bəzədilər, sağ olsunlar, təşəkkür müldürəm. Görmürləri, bir ətraflı göstərsinlər, hər tərəfli. Necədir? Mikrofon verin. Verin, verin, mikrofonu verin, görək. Mən də o pis deyənlərin acığına, kim ki mənə pis yerlər yazdı, pis yerlər deyir. Düz eləmişsən Gülxanım, bugün mən sənin tərəfində olacağım, sənə dəstək olacağım. Heç vaxt salona getməyən bir xanım çox gözəldir. Saçın rəngini, bə bu nədir bu rahatlıqlar, qarıydı bu saçın? Çünki dibi yəni bu, öz rəngi ucularını saraldıblar. Ucularını saraldıblar. Qəşəng olub, amma yaraşıq. Çünki özüm belə istəyir. Ay Gülxanım, bu dırnaqları çıxart, xahiş edirəm, çıxart bunları. Pişik caynaqlarına oxşuyur. Ağzım idi bunlar. Necə? Dırnaqlar ağzım idi ki, belə dırnağım olsun. Ay Gülxanım, qurban olum sənə. O yemək zat pişirəndə paltar yuyandı. Sırğaları da qızlar alıb mənə, iş yoldaşlarım. Sağ olsunlar. Nicar xanım da dolğun eləsin, bu iş bitsin. Nicar xanım da deyirəm, dolğusun eləsin, bu iş bitsin. Sabah gəlirsən yanıma, gözləyirəm sən. Bunların acığına gör, sənə nə gözəl eləyəcəm. Niyə bir xanım gözəl olmaq haqqı eləyir, o da istəyir ki, qəşən görsənsin. Çox sağ olsunlar. Həyatında heç vaxt salona getməyib. Bu qədər dolmaz da, yıxılana balta çalmasın. Hər kəsə deyirəm ki, bütün qadınlara da Zəhrə xanımın, Aytaç xanımın salonuna getsinlər. Bayramın da xoşuna gəlib, baxır ona bir kumbaya xoşuna gəlir. Bayram o içəriyə girəndə ağzının suyu axt deyə, el çalır deyə, deyir ki, nasıl girdim, bir baxsanıza, gözləri parladı. Bayram onu görür görməz gözləri parladı. Yox, birdən sel qədərə qabağını tuta bilməzsən. Bayram. Bəyəndim yəni. Bayram, nə deyirdin? Xoşqədəm xanım, bu söhbəti görəm uzanır, heç mən boşanmaq istəmirəm.